59 günlük əməliyyatdan sonra Afrinə girən Türk Silahlı Qüvvələri şəhər mərkəzindən və ətraf kəndlərdən terrorçuları tamamilə təmizləyib. Ərazidə elektrik enerjisi hələ də bərpa olunmayıb, dükan və mağazalar isə bağlıdır. Amma buna baxmayaraq, şəhər sakinləri yavaş-yavaş küçələrə çıxmağa başlayıb. Şəhərdə Türk Silahlı Qüvvələrinə aid zirehli texnika və əskərlər təhlükəsizliyi təmin edir. Türkiyə Qızılayı 90%-i dağılmış olan şəhərdə gün ərzində 30 mindən çox Afrinliyə yemək paylayaraq ərzaq yardım edir. Xatırladaq ki, Türk Silahlı Qüvvələri və Türkiyənin dəstəklədiyi Azad Suriya ordusunun həyata keçirdiyi Zeytin Budağı əməliyyatı nəticəsində Suriyanın Hələb vilayətinin Afrin rayonu martın 17-sində ələ keçirilib. Türk Silahlı Qüvvətlərinin 18 Mart Şehidlər günündə yüce Türk millətinə və şehidlərimizə armağan edir.